Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakının Yasamal rayonunda zəncirvari yol qəzası baş verib. Bu barədə görüntülər Baku. Sin-ə qaynar xətti ənə daxil olub. Hadisə Abbas Mirzə Şərifzadə küçəsində qeydə alınıb. Məlumata görə qəza nəticəsində 5 avtomobil və 1 motosiklet toqquşub. Avtomobillərə ciddi ziyan dəyib.